Balakəndə yaşayan ailənin bütün üzvlərinə də can sağlığı diləyərək sözə başlamaq istəyirəm. Burada yaşayan Muradovlar ailəsi xüsusi qabiliyyətləri ilə seçilir. Amma bu da hələ hamısı deyil. Ailə üzvləri xüsusi bacarıqları olmaqla yanaşı nümunəvi davranışları ilə də fərqlənir. Yaxşısı budur, reportaja baxaq və daha ətraflı məlumat əldə edək. Balakənin Gərəkli kəndində yaşayan Bəstəboylular ailəsi təkcə boylarının həddən artıq kiçik olması ilə deyil, həm də qeyri-adi istedadları ilə fərqlənir. Muradovlar ailəsində ata Mürsəl Muradov və 2 qız evladı Bəstəboyludur. 55 yaşlı ailə başçısının boyu 1 metr 28 santimetr, qızlardan biri 1 metr 8 santimetr, digər qızının boyu isə atası ilə eyni ölçüdədir. Fiziki cəhətdən tam sağlam olmayan Mürsəl Muradov 2-ci qrup əlildir və buna görə dövlətdən müavinət alır. Amma ailəsinin tələbatını tam ödəmək üçün Mürsəl öz şəxsi təsərrüfatında da əkin-biçin işləri görür. Belə o xüsusi məharəti ilə də diqqət çəkir. Ancaq baş barmaqlarımla əlimi dəyməyərək düzüm edir. Geldi. Dişlərimə ağırlıq daşları 16-32 kilo, 24 o daşları alxız baladır. İndi yox, dişlər yoxdur, zəiflikdir. Ailənin bəstəboy qızları Günay və Günel məktəbdə əla qiymətlərlə oxuyur. 14 yaşlı Günayın isə qeyri-adi istedadı var. O, həm sağ, həm də sol əllə eyni anda yazmaq qabiliyyətinə malikdir. Kimdən öyrənmirsən? Özüm öyrəndim. Bəstəboylular ailəsi təkcə bacarıqları ilə deyil, elə nümunəvi davranışları ilə də kənddə ad qazanıblar. Öz zəhmətini yaşayırlar. Çox mehriban, xoş ailələri var. Qonşularla da yaxşı yola gedirlər. İnsan adamlardır. Mürsəl Muradov boylarının balaca olmasına baxmayaraq təsərrüfat işlərində qızlarının da ona kömək etdiyini söyləyir.